Maytepe Şəhər Kitabxanasının oxucusu Zamanova Məsuda. Kitabxananın müdürü Aygün müəllimə məsləhəti ilə 15 yaşlı Kapitan əsərini götürdü. Bu mənə çox maraqlı gəldi. İndi təəssüratlarımı sizinlə paylaşacağam. Səyyah gəmisi San Francisco'nun cənub dənizləri və dənizlərində balin ovlamaq üçün gəmi hazırlaşdırmışdı. Ona məşhur nizəsi və oxatan deyirdilər. Ancaq ona bu kapitanlıq edirdi. 1873-cü ildə onlar qul axtarmaq üçün gəmi şimal-qərb istiqamətinə yollandılar. Amma burada ümidləri boşa çıxdı. Hamı bütün qullar götürülmüşdü və onlar orada gəmidə işləyirdilər və buradan əliboş qayıtdılar. Dixon bəzi uğursuzlara düçar oldu, amma o məqsədindən əl çəkmədi. Bütün qullar satın alınsa da, o bəzi yerlərə səyahət edərək qul axtarmağı davam elətdirdi. Yenə də işləri tərs gətirdi. Bir gün cəmidə onlar olarkən birdən gördülər ki, bir it hürür. O it onlara işarət göstərir ki, elə bil gəminin altında nəsə var. Onlar getdilər və gördülər ki, 5 zənci. Onlar elə bilirlər ki, ölüdülər, amma sonradan öyrəndilər ki, onlar yaşayırlar. Onları sağaltdılar və nə olduğunu öyrəndilər. Qoca ingilis zənci dedi, mən gəmidəydim və birdən gəmidə nəsə baş verdi, açdı. Biz 13 nəfər idik, sadəcə 5-imiz qaldıq, bəzilərimiz öldük, bir neçə nəfəri də görə bilmədim. Orada bir aşbaz var idi. İt dayanmadan aşbaza tərəf yürüdü. Birdən it aşbazın üstünə çıxdı. Gəminin sahibi dedi, iti sən görübsən? Dedi, yox, mən iti görməmişəm. İti əlindəki kəpkirdən uzaqlaşdırmaq istədi. İtə vurdu və onu uzaqlaşdırdı oradan. Dedi ki, mən bu iti görməmişəm, birinci dəfəri görürəm. Və onlar ona inandı. Amma it dayanmadan ona tərəf yürürdü. Siz demə, it səbəbsiz yerə hürmürmür. Zəncilərin yoxa çıxma səbəbi ilə aşbazın əlaqəsi var imiş. O, zəncilərin olduğu gəmi ilə başqa bir gəmini toquşdurdu və zəncilərdən bir neçəsi yoxa çıxdı. O, zəncilərin içində bir yazıcı varmış, əsas səbəbi onu öldürməkmiş. Hamı istəyinə nail ola bilmədi. Sonradan bütün işləri ortaya çıxdı.